Aprel tarixində Marneolidə Ramazan bayramı münasibətilə təntənəli şənlik tədbiri keçirilib. Bayram tədbiri Həzrəti İmam Əli əleyhissalam Xeyriyyə Fondu və Ümumi Gürcüstan Müsəlmanları Ali Dini İdarəsinin təşkilatçılığı ilə baş tutub. Bayram mərasimində idarənin sədri Seyid Mirtəqi Əsədov, fondun rəhbəri Hacı Amil Xəlilov, Həzrəti İmam Əli məscidinin axundu və imam cümələrdən biri Hacı Hacıyev, ilahiyyatçı Hacı Əli Əliyev, Evangelist Baptist kilsəsinin yepiskopu Malxaz Sonqulaşvili, ilahiyyatçı Seyid Mir İsmail Əsədov, İran İslam Respublikasının Beynəlxalq Al-Mustafa Universitetinin Gürcüstan təmsilçisi Hacı Həsən Yusufzadə, Marneoli Bələdiyyə Məclisinin deputatları, din xadimləri, yerli və ətraf sakinləri iştirak ediblər. Bismillahirrahmanirrahim. Bildiyimiz kimi müqəddəs Ramazan bayramı sona çatdı. İslam dünyası Ramazan bayramını qeyd edir. Bizim ölkədə də müsəlmanlar bu bayramı təntənəli formada qeyd edir. Bizim də ənənəvi olaraq İmam Əli Fondu və Ümumi Gürcüstan Müsəlmanları Ali Dini İdarəsinin birgə hər il təşkil elədiyi Ramazan şənliyi bayramını bugün keçiririk. Bununla əlaqədar olaraq Marneoli mərkəzində təntənəli şənlik qeyd olunur. Bununla əlaqədar olaraq ölkədə və dünyada yaşayan müsəlmanların Ramazan bayramını təbrik edirik. Bir ay zəhmət çəkdilər, oruç tutdular, ibadət etdilər, Allah yolunda infaq etdilər. Həm canlarından, həm maddiyyatlarından. Allah bunların zəhmətlərini ali dərəcədə qəbul eləsin və həmişə xərcləri, zəhmətləri İslam, din, millət yolunda olsun. Bu bayram da ölkəmizə, vətənimizə düşərli olsun. Bugün son dərəcə əhəmiyyətli bir gündür. Çünki Marneoli və ətraf kəndlərdə yaşayan müsəlman bacı və qardaşlarımız Ramazan ayının başa çatmasını qeyd edirlər. Biz burada olmaqdan və müsəlman bacı və qardaşlarımızla birgə bu ümumi bayramda iştirak etməkdən xoşbəxtik. Tədbir Quran-ı Kərimin tilavəti ilə başlayıb. Kərbəlayı Rıza Cəfərinin oxuduğu Quran ayələrindən sonra çıxış edən natiqlər dünya müsəlmanlarını Ramazan bayramı münasibəti ilə təbrik edib, birlik və vəhdətin əhəmiyyətini vurğulayıblar. Bayram şənliyi Azərbaycandan gələn məddahlar Seyyid Peyman Boradgahi, Seyid Hüseyn Peyman Boradgah və yerli məddahlar Said Həsən, Anar Cəfərinin ifasında dini musiqilərlə davam edib. 11 ayın sultanı olan Ramazan ayımızın bayramını təntənəli şəkildə bayram eləmək üçün gəlmişik. Allah hamının ibadətini, orucunu, dualarını qəbul eləsin. Biz hər il burada oruç bayramını qeyd edirik. Oruç tutanlara hörmət edirik. Bizim Gürcüstan xalqı belə təntənəli işləri çox sevirik. Bizim din bayramımızdır, Ramazan bayramımızdır. Hər kəsin qutlu olsun bayramı, mübarək olsun. Neçə belə bayramlara yetişək. Hep birlikdə, qardaşca, bir-birimizi sevməklə gözəl günlərimiz olsun. Hamıya xoşbəxtlik, gözəl günlər arzulayıram. Belə Ramazan bayramıdır, gözəl bayramdır. Bizə belə dil verən bayramdır. Allah canınıza sağlıq versin. Allah sizi həmişə yaşayın, qəbul olsun. Dediyiniz işlər qəbul olsun. Bayram şənliyi xüsusilə az yaşlıların sevincinə səbəb olub. Onlar çox xüsusi olaraq şirniyyat və meyvə şirələri paylanılıb. Ramazan bayramında, Ramazan bayramında, Ramazan bayramında, Ramazan bayramında. Tədbirin sonunda Gürcüstanın rifahı, inkişafı, gələcəyi, əmin amanlıq və dünya sülhü naminə dualar edilib. Salavatuka aleyhi. Bayram şənliyi
Marniyeli səmasını bəzəyən möhtəşəm hava fişəngləri atılması ilə başa çatıb.